Mən Sadıq Hocaməddin Hacıoğlu, taksi şoförüyəm, 9933 nömrəli xidmətdə xidmət göstərirəm. Səhər-səhər saat 11 radələrində mənə sifariş gəldi, özüm 9-cu mikrondaydım. Memar Əcəmdən Cavad Xandan Medera Evromed klinikasından Ali Məktəbə Naxçıvanskiyə Ali Məktəbə sifariş gəldi. 5 manat 60 qəpik. Sifariş də olduğu üçün buradadır. Zəng vurdum müştəriyə. Müştəri dedi ki, qardaş, yaxınlaş Evromedə, oradan sizə sənət verəcəklər. Onları çatdırarsınız Ali Məktəbə. Və mənə qayıtdı ki, sizin WhatsApp nömrəniz var. Dedim ki, var. Dedi, mən danışa bilmirəm, indi sizi yazıram. Sonra mənə WhatsApp-la yazdı ki, qardaş, üstündə 55 manat pul var. Sa, mən orada deyiləm də, ali məktəbdəyəm, 55 manat ora pul ödənməlidir. Mənə oradan vaksinasiyanın kartım var, onu götürəsiniz. Bir də analiz cavabları var, onu götürəsiniz, gətirəsiniz. Burada da sizə 5 manat 60 qəpik yazılıb, mən sizə belə bir sımasını dedi, artıqlamasından pul verəcəm. Yəni, bir dedikinə görə 15 manat sizə pul verəcəm. O şişsə 70 manat dedi pul verəcəm. 55 manat ora ödəyəsiniz, 70 manat sizə pul verəcəm. Onu götürün, bir zəhmət mənə gətirin. Dedim ki, yaxşı olar. Olar. Üstündə var 55 manat. Məndə necə var idi 55 manat? Mən sabah birinci gün üçün mən aparıb şirkət maşını da şirkətin maşınıdır. Gündə 20 manata sürürəm. Sabah aparıb ora 140 manat plan ödəməli idim. O plan üstündə idi. Dedim, var. Dedi, bir dəqiqə gözlə. Mənə WhatsApp-da yazdı. Dedi ki, yazdı Nərgiz həkim. Nömrəsini də yazdı. Dedi, bunun əlaqəsi var. O gətirib özü sənəti sizə verəcək və pulu ödəyəsiz ona. Mən gəldim, çatdım ora, nömrəyə zəng elədim, Nərgiz xanım da dedi, hə, dedim ki, bəs Rəşad müəllim verib, dedi, hə, bilirəm, məlumatım var. Dedi ki, bəs sənədlər hazırdır, bəs sizə deyib Rəşad müəllim pul göndərməyi, pul ödəməyi, dedim, hə, deyibdir, dedi, nə qədər, dedim, 55 manat. Dedi ki, qospitalın arxasındakı, o xəstəxananın arxasında, Eromedin arxasında market var. Dedi, bir dənə keçin ora, mən sizə kod deyəcəm, o hesab kodunu ora köçürdün və çeki aparıb Rəşad müəllimə verəsiz. Dedim ki, hə, yaxşı. Rəşad müəllimə demiş ki, ödəyəndən sonra çek verəcəklər sənə, onu gətirərsən mənə. Və mən burada pul ödəyəcəm. Mən də indi inandırıcı olaraq dedim, hə, yaxşı. Ödədim, çeki götürdüm. 55 manatı ödədim, çeki götürdüm. Dedi, gözlə, 5 dəqiqə sənətləri götürüb gəlirəm. Və ondan sonra üstündən bir dəqiqə keçmişdi. Bir də mənə Rəşad müəllim deyilən yazdı ki, bəs belə-belə, müəllim, orada bizim kursantların analiz cavabları var, qan analizi, nəsə belə analiz cavabları var və onların hamısı burada danışıqda var da bunlar. Dedi, analiz cavabları var. Yəni, mənim üçün fərqi yoxdur, belə dedi. Mümkünsə, üstünüzdə pul varsa, 11 manatdır hər bir analizin qiyməti, dedi, orada ödəyərsiniz və kuryer haqqı var da, dedi, belə kuryer haqqı var, 4 manat elə bir çatdırma puludur da. O da ki, şuralar üçün müasirdir da, şəhərdə hamı bilir ki, kuryer haqqı var da, nəsə hansısa aparsan kuryer haqqı. Şəhərdə bəlkə 2000-3000 matapilalar yaran, hamısı kuryer çatdırma pulu ilə. Mən dedim, onsuz şirkətdir da, yəni ki, burada heç bir problem yox, təhlükə yox, növrəsi var, şirkət verib bu növrəni mənə küsəl adam deyir ki, deyəm ki, nəsə mənə fırlaq gəlir. Dedim, hə, qardaş, mənim üstündə düzdür, pul azdır. Baxıram, nəyə gücüm çatar, seyirəyərəm. O mənə qayıtdı ki, nəyə gücüm çatar, problem yoxdur. Götür, yəni biri 11 manatdır ödənişin elə və burada 11 manat ödəniş elədiyin 4 manatda kuryer haqqı 15 manat sənə pul ödəniləcək burada. Dedim, hə, yaxşı. O 55 manatı mən ödəyəndən sonra və 55 manatı ödədim. Ondan sonra mən maşında yenidirəm. 140 manat maşının planı var da. Birinci gün aparıb onu ödəməlidim. Baxdım, cibimdə 88 manat pul qalıb. Qəpikdən başqa 88 manat pul qalıb. Dedim, mənim cibimdə 88 manat cəmisi pul var. Belə götürəndə 11 manatda 8 nəfərin pul eləyir. Dedi ki, onu verərik sənə. Yaxşı, onu ödə. Mən də keçdim təzdəndən o 88 manatı da həmən dükanda, həmən emanatdan ödəyəndən sonra. Hələ o qızla danışa-danışa, qızla da mən TC-də danışdım. Telefonum düşdü, belə telefonu qıranda ödəyirdim. Telefon düşdü yerim, qırıldı. Belə qırıldı telefonda. Hələ mənə də biraz güldü qız ki, indi bizim üzubatımızdan oldu, nəsə belə bir şey. Nəsə 88 manatı ödədim. Dedi, gözdə gətirirəm. Sənətləri götürüb gəldim. O, Rəşad müəllimin sənətini, bir də o 8 dənə kursantın sənətini, analiz cavabıdır da, belə deyək. Qan analizin cavabı 11 manatda. Üstündən 1-2 dəqiqə keçmişdi, mənə bir də yazdı. Bir də yazdı, mən yenə deyirəm, mən heç ağlıma gəlməzdi. Mən bir var o vaxt taksi ilə işləyəm, şirkətlə işləyəm, belə bir sımasın. Şirkətdə bir dənə ayaqqabım tayı qalıb məndə. Şirkət zəng vurub ki, mənə sənin maşında ayaqqabı tayı qalıb. Onu çatdır ofisə, biz məsuliyyət daşıyırıq. Belə bir söz olur, biz məsuliyyət daşıyırıq.
Mən təsəvvür edin siz, mən xalqlardan getmişəm, batamdatan aparıb ayaqqabını tayin vermişəm şirkətə ki, bunu yiyəsi gəlib götürəcək. Mən dedim, mən şirkətdir, məsuliyyət daşıyırdı. Yəni, burada bu şirkət mənə verir bu da, müştərini. Bu mənə ata bilər ki, heç ağlıma gəlmir, birdən ki, başıma gəlmir. Neysə, üstündən bir iki dəqiqə keçdi, məni yığdı birdə. Dedi ki, qardaş, mən sənə birdən söz deyim. Dedi ki, dedim, değiştirəm, nə olur? WhatsApp-la, hamısı durur. Səs yazılardan. Dedi ki, bəs, qardaş, orada bizim cəmsi 72 dənə sənətimiz var. Kursatların sənətidir. Hər biri 11 manatdan puldur. 11 manatdan. Və onun da elə bir ki, kuryer haqqı 4 manatdan belə pismazın puldur da. Yəni ki, bura onsuz gəlirsən. Yəni nəyəsə gücün çatırsa, imkanın varsa, bunu ödə, qardaş, gələ son bura sənətləri də burada mənə verirsən, belə pismazın sayılında pulunu çıxıb gedirsən. Mən də açığı yenə deyirəm, o qədər borc içində, problem içindəyəm ki, maşın şirkətinin maşınıdır. Yəni bunu deməyə ehtiyac deyil də, maşın şirkətinin maşınıdırsa, yəni bunu bilirsizlər, aydınlıq yəni gətirməyə ehtiyac deyil də, pulum olsa belə pismasın, öz maşınım olan mən şirkətdə işləyirəm də. Bu şirkətin maşınıdırsa, mən nə vəziyyətdəyəm, yəni kasıb bir insanam. Bunu deməyə ehtiyac deyil. Dedi mən yaxşı, bir dəqiqə gözlə, dedim, bu görüm. Dedi, pulum varsa, haradansa tapa bilərsənsə, belə bir söz dedi. Yəni, onları çalışıb, nə qədər çox götürsən, belə dedi. Yəni, gətir, burada da pulunu alarsan. O insanın belə tamah məsələsi var. Mən də zəng vurdum, yaxın qohumum var, o da taksi şoför idi. O yazıqda maşını alıb aparacaqdı bir üstüyə remont eləmək üçün. Zəng vurdum ki, səndə pul var, mən bir dənə kod deyəcəm, ona pul at, boşum, burada sənətlər var, onu aparım da belə. O məndən soruşdu, sual eləmədi, dedim ki, problem deyil, nədir, soruşdu, nədir, dedim ki, sənət var, onu aparacaq. Bir saatdə, saat yarıma gələn pulu verəcəm, narahat olma. Dedi ki, yaxşı. Mən də fikirləşdim ki, belə bir sınmaz. Mən 70 tərəf aparmam, 200 neçə manat pul edin. Dedim ki, yaşdım verirəm ona, yaşdım mən də. Onsuz duyur gedirəm də. İndi onsuz problem içindəyək də. Yəni, kasıb bir insanıq da. Yendirəm. Pulum olsa, mən gedim, balısa bir vəzifədə işləyərəm. O özüm üçün maşını alıb işləyərəm. Mən, yəni, nə vəziyyətdəyəm ki, şirkətin maşını günü 20 manata sürürəm. Yəni, vəziyyət pisdir ki, mən şirkət maşını sürürəm də. Neysə, qardaş, bu mənə sorğu-sual eləmədən kirvə göndərdi mənə, qohumdur, 700 manatda bu göndərdi mənə. Və bunun çekini də çəkdim, attım həmən Nərgiz xanıma ki, 700 manatda göndərdik, sənətləri gətir. Dedi, 2 dəqiqə gözlə, 3 dəqiqə gözlə, burada yazıları var, gəl, sənətləri götürüb hamısını çıxıram. 2-3 dəqiqə oldu, 10 dəqiqə, zəhv vurdum buna və mənə WhatsApp-da yazdı ki, 2 dəqiqə çatıram. Gəldim, gəldim, belə bir sözlə yazdı, gəldim. Mən dedim, yaxşı gəlir da, indi gözlədim. Birinci gözlədim, evram edim qabanda, arxasında, binanın arxasında. Gözlədim, 3 dəqiqə keçdi, üstündən bir də nəsə narahat oldum. Zəng elədim, gördüm, zəng çatmır. Keçdim evromedin qabağına, baxdım, evromed bağlıdır. Normalda mən evromedin taksi şoförüyüm də, o qədər müştəri aparıq, xəstə aparıq evromedə, ora bura. Evromedin qabağı millətlə dolu orada. Getdim, bağlıdır evromedin qabağı. Heç kim yoxdur. Baxdım, yazılıb bağlıdır. Döydüm, heç kim çıxmadı. Çıxmayanda nəsə görəsə içimdən narahatçılıq yarandı, dedim, hə, yoxsa mən allandım. Yenə də arxeyin oldum ki, şirkət bunu verib də mənə. Yəni, bu küçə bir adamı deyil ki, deyəm ki, məni allatdı. Mən indi küçə adamına mən o pulu vermərəm ki, bunu təbii ki, şirkət veribsə, yenə deyirəm, şirkət mənə bir ayaqqabının tayını mənə deyirsə, çatdırmalısan, məsuliyyət daşıyırsansa, belə bir sınmasan. Bəs bunu şirkət mənə verib, orada belə bir sınmasan, xeyrini güdürsə və maşını orada işləyirsə, mən ona pul verirəmsə, bir balca da olsa məsuliyyət olmalı da burada. Nəsə gördüm, zəng çatmadı, orada da heç kim yox, qayıtdım, gəldim, bir 5 dəqiqədə keçdi, nəsə özümü çox pis elədim, nəsə biraz əsəbləşdim, götürdüm, yığdım 102-ni, 102 xidmətini yığdım. Dedi, bir dəqiqə sizinlə əlaqə saxlayacaqlar, ad boy verdim, 3 dəqiqə gözləyə bilmədim, bir də yığdım 102-ni. Ki, siz nəyə baxırsınız, mən 102-yə biraz deyiləm, qəzəbli şəkildə ki, xeyr ola, kimsə bir cinayət işi törədən kimi, sizi yığan kimi, bir dəqiqə çəkmi, kəsirsiniz başının üstünü. Mən sizə deyirəm ki, mən belə bir sınav, dələcudu olub, bu olub, belə olub, niyə gəlmirsiniz? Dedi ki, siz 3 dəqiqədir keçib zəng vurubsunuz, bir dəqiqə sizinlə əlaqə saxlayacaqlar. Dedim, mən də biraz başladım, yenə agresiv danışdım ki, xanım, necə olur ki, kimsə nəsə bir hadisə törədən kimi, sizin maddi marağınız olan kimi, bir dəqiqə çatırsınız ora. Xeyr ola, mən sənə deyirəm, 15 dəqiqədə mən gözləyirəm, mənə siz deyirsiniz, sizinlə əlaqə saxlayacaqlar. Mənə qədər ki, mənim əsəbləşmə, özvə əl al, telefonu zanit eləmə, sizi əlaqə saxlayacaqlar. İkinci zəngimdə dedi. Üstündən yenə bir 5-6 dəqiqə keçmişdi, bir də yığmaq istəyirdim, gördüm, zəng gəldi məndən ki, cəmiyyətində dedim, bəli. Dedi, yaxınlaşın 12-ci bölməyə. Dedim ki, yaxşı. Mən də Nəsimi rayonunda ora, mən çeklərin ikisini orada ödəmişəm, Nəsimi rayonunda. Və axırıncı çeki də kirvəmə demişəm, qohumda taksi şoförüdür, burada gedib marketdə ödəyib 700 manatı. Ki, yenə deyirəm, onu nəyə görə ödəyib? Mən dedim, əşi, gəlmə də, bir də oradan ora gəlməyə və o dedi ki, əşi, onun oradan ora gəlməyinə Balaxandan 40 dəqiqə çəkər. Əgər yaxınlıqda market varsa, ödəyər 1 dəqiqə, 3 dəqiqə, sənəti götür, çıxacaq da sən 40 dəqiqə onu gözlədiyimə gəlib çıxasan bura.
Mən Naçını yendirim. Dedim ki, bu hərbçidir. Baxdım WhatsApp'ında da statusunda hərbçi forması zat belə. Dedim ki, şimdi bu dövlət işidir. Mən nəsə yalan danışa deyil, nə Allah'dan deyil, nə də şirkət maşınında. Bu şirkət xidmətidir bu. Nəsə, dedi, yaxınlaş 12-ci bölməyə. Gəldim 12-ci bölməyə. Yenə deyirəm, o qədər əsəbləşmişəm, o qədər agresivəm ki. Çünki nəyə görə? O qədər problem içində. Yenə deyirəm, mən sabah birinci gündə mən aparıb 140 manat plan verməliyəm maşına. O getdi. Kimisə mən problemə saldım. 700 manat ondan almışam. O getdi. Ha, mən nə edəcəm? Bu boyda əsəb, bu boyda problemin içində. Gəldim, çatdım bölməyə. Bölməyə çatdım, açıq özümü ələ ala bilmədim. Biraz nəsə cobut danışdım. Təhqiqatçı Fərid müəllim, kapitan yaxınlaşdı mənə ki, yaxınlaşdı yox, mənə dedilər ki, bölmədə girəndə dedilər ki, yaxınlaş plan otağa. Plan otağına yaxınlaşdığında gördüm, bir dənə kapitan gəldi, dedim Fərid müəllim siz, dedi hə, qapının ağzında pilləkəndə mənə rastlaşdı. Dedim, nə olub, nə hadisədir? Başladım onunla danışmağa, özümə əlavə mənim. Dedim ki, pilləkəndə nəsə söz sorsun, bir kişi keç kabinetə, bir görək, mən sənə deyim də dərdimi. Dedi, bir dəqiqə səbir elə, mən gəlirəm. Keçdi ələrin yurdu, həyətə düşdü ələrin yurdu, gəldi, keçdi otağa. Neyse, ona başladım, danışdım, vəziyyət budur, budur, budur. Qayıtdı ki, axırıncı pulu harada köstürsünüz? Dedim, mən yox, qohumum, köstürüb, göstərdim ona, Fərbaçıq. Dedim, 700 manat, Balaxanın yeni yaşayış masivində, Murat Marketdə 700 manata pul köstürmüşü, buyum bana, bu növrəyə. Mənə qayıtdı ki, hə, yaxşı, başladı izahat yazmağa. Mən yenə deyirəm, orada gözümün asılıyor, başladım biraz nəsə agresiv danışdım, biraz nəsə söyüşlə danışdım, araya sözlər işlətdim, düzdür. Mən yenə deyirəm, özüm asıl deyil, insan o necə deyil, deyil bu oğlanda hər yerə əl atır da, belə özüm asıl deyildi, biraz gördüm, nalayaq danışıram, əsəbdən. Mən qədər ki, özümü əl alıb, boşum səbr elə, insanın boşum sözlərimə qulaq asacaq, yazır. Yazan sonra mən qayıtdım ki, biz siz nəzərdə fərq mənim, dedim, buna vaxt itirmək lazım deyil, vaxt itirmək lazım deyil, mən bunu telefon nömrəsində göndərməmişəm, poçta göndərməmişəm, mən bunu kart hesabına göndərmişəm. Siz də hüquq mühafizə orqanlarısınız. Siz bu kapital banka birbaşa dərhal yığın, deyin ki, bu filan kodu, filan abonentin kodunu bağlayın. Mən kapital banka göndərmişəm. Mənə qayıtdı ki, kapital bank dövlət bankı deyil, kapital bank özəl bankdır. Mən də dedim, başa düşmədim, necə özəl bankdır? Dedi ki, bəli, dövlət, kapital bank dövlət bankı deyil. Mən dedim, qardaş, mənim 36 yaşım var, mən niyə kimi bilmişəm ki, kapital bank, qabaq banklar olub, dövlət bankı olub, kapital bank. Necə kapital bank, dövlət bankı deyil? Qardaş, yox, özəldir. Dedim, özəldir. Mən dedim, mənim özümün də kart hesabı var kapital bankdan. Mən dedim, kapital bankdan kart hesabını vermək üçün, sifariş vermək üçün, mən bir dəfəm getmişəm. Ondan sonra daha şimdi mənzəri var, bir də getmişəm kapital bankdan kartı götürmək üçün. Başa düşmədim, kapital bank bilmir ki, kartı kimə verir. Siz məlumat verin, o kartın qabağına plus qoysun ki, o pul çıxmasın oradan da. Yəni, vəziyyət budur da, bu adam cinayət işi gördü, soyğunçuluq edib. Dedi, biz onu edə bilmərik bu dəqiqə, biz onu araşdırmamış edə bilmərik, dövlət bankı deyil. Mən dedim, mənə aydınlıq gətirin ki, necə kapital? Mən dedim, 36 yaşım var, mən biləm ki, kapital bank dövlət bankıdır. Mən bugün üçün sizdən eşitləm ki, kapital bank dövlət bankı deyil. Hansı bankdır, yaxşı? Çıxardın onun sahibi kimdir? Cənab prezident hara baxır? Cənab prezident sual versin ki, qardaş, hüquq mühafizə orqanı, daxili işlər naziri, kapital bank necə özəl bankdır? Başa düşmədim. Bu küçədən bir rəhbər gətirib qoymamışam ki, kapital banka. Cənab prezident bunu sual versin ki, daxili işlər naziri, cənab vilayət müəllim, kapital bank kimin bankıdır? Burada cinayət işi, bu hesab açdırırlar sizə, hesab kartı açırlar kapital bankın adından və soyğunçuluq yaradırlar. Belə çıxır ki, ya burada hüquq mühafizə orqanlarının əlləri var, şəxsi maraqları var. Ya da ki, burada, yenə deyirəm, burada nəsə bir soyuqluq var. Mən yenə deyirəm, bu 1 manat deyil, 5 manat deyil, mən bunu danına düşməyəm. Mən sürdüyüm maşın şirkət maşını, mən ona pul ödəyirəm. Bu barədə mən kimisə salmışam ziyana, ondan pul almışam. Nədir ki, mən orada, belə pıçmasın, 70 manat əşdən mənə xeyrim olacaq və mən düşdüm 843 manat ziyana. Başa düşmədim, bu hüquq mühafizə orqanları nəyə baxır və cənab prezident nəyə baxır? Cənab prezident bu bank, kapital bank yendirəm. Tüm pensiyalar hamısı kapital bankdandır. Əgər bu dövlət bankı deyilsə, başa düşmədim, hansısa bir maşenikin bankı deyil ki, hansısa bir maşenikin bankı deyil ki, bu dövlət bunu idarə edib, təyin edib ki, ay, flankəs o flankəs, bu kapital bankı sən rəhbəri yerirsən və dövlətin pensiyasını, müavinətini hamısını oradan ödürsən. Başa düşmədim, bu bank, yəni bu bankda hansısa bir market deyil ki, deyəsən ki, bunu bağlayayım, hansısa bir köçki deyil ki, deyəm bunu bağlayayım, dövlət, bu kapital bank nə deməkdir, qardaş? 9 milyonu əhalinin, 10 milyonu əhalinin bir 3 milyonu da pensiya alırsa, bunu kapital bankdan alır. Bu elə belə bir bank deyil ki, deyəsən ki, özəl bankdır. Başa düşmədim. Bunu cənab prezident aydınlıq gətirməli ki, qardaş, aydınlıq gətirincə olun, hansı o bankın rəhbəri kimdir ki, mən başa düşməm, deyəsən özəl bankdır. Özəl bank olanda nə olur? Hər küsədən keçənə qat verir bu.
Belə çıxıcı hər kütüldən keçin, geçsin, kartdan adresini, mavidən kart ver, mən kimsə başlayayım, telefonla aladım, soğunçuluq edeyim, elə şey olar. Olmaz ki. Yenə deyirəm, hüquq mühafizə orqanlarının əlində 2 vur 2-dir, 1 dəqiqə bax keçər ki, mən bu atfamiliyanı verən kimi, əgər onun şəxsi marağı varsa bunu tapmaq, mən atfamiliyanı verən kimi vursa portala çıxacaq bunun şəkili də, adresi də, hər bir şeydə. Düzdür mü? Bu mənə deyir ki, sən belə pis çıxmasın, sən o puldan 50-100 mənə deyir. 50-100. Amma yenə də mən deyir, bu işi işləyəcəm, verəcəm müstəntiqə, əməliyyat qrupuna görə nə edirik? Və qardaş, necə nə edirik? Mən kiməsə gedim bir şillə vuran kimi, sən mənim başımın üstünü kəsirsən, sadə cinayət işi düşür. Bir ildən üç ilə cinayət işi düşür. Düzdür. Bir ildən üç ilə cinayət işi düşür. Mən naxadı. Nədir, mən orada ona 1000, 2000, 3000 pul verəcəm, canımı qutaracam. Düzdür. Başa düşmədim. Mən hüquq mühafizə orqanlarım bunu eləyirsə, mən bugünkü gün ziyan çəkmişəm, mən problem içində yaşayıram. Nə edim mən? Mən nəyə deməliyəm? Nəyə deməliyəm? Mən kimə sual verim? Mən dövlət rəhbərinə deyirəm. Mən cənab prezidentə müraciət edirəm. Cənab prezident, xahiş edirəm sizdən. Bu kapital bankı rəhbəri kimdirsə, onu bir dənə sual verin hüquq mühafizə orqanlarına. Cənab nazirə, Vilayət Eyvazov, kapital bank kimindir? Onun adından gelib kart çıxardı. Cəmiyyətdən dəlazlıq edirlər. Bu necə olur? Sual ver də bir dənə. Və cənab nazir də rayon rəhbərinə, rayon rəisinə, idarə rəisinə sual versin ki, kişi, sən hara baxırsan, nətər olur ki, bir-birinə bir dənə nəsə vurur, bir-birinə bir şillə vurur, daxa tutub qoyursan içəri, 3 il cinayət işi açsan, ya qoyursan içəri 5000-3000 pulunu alıb bıraxırsan. Sən başın, cəmiyyət dəlazlıq edir. Bu 1 manat deyil, 5 manat deyil. Mən bugünkü gün 843 manat mənim, 1 illik deyim olar mənim ailəmin çörək puludur. Mən bu az pul deyil. Mən yenə edirəm, özümün deyil bu pul. Mən gedib kiməsə 700 manat pul alıb, budur göndəriblər. Kiməsə müraciət edirəm ki, mən bunu necə aydınlıq gətirməyəsiniz ki? Necə tapmayasınız ki? Siz istəsəz, bir saat ərzində o adamın üçünü də, bax mən göndərdiyim adamların, bu kartda hesablarının, üçünü də çıxardıb ortaya, qadındır, oğlan da ofisidir, hamısını da çıxardasız deyilsin, budur. Sır. Get şəxsi, sən mənim hüquq mühafizə orqanı olaraq mənim hüququm çatmır, toxum çatmır. Sən get mülki vətəndaş kimin pulu vermişsən, bax bu oğlana. Planket oğlana get, get pulu oğlana al. Adresdə budur. Mən gedib onu almağa mənim hüququm var. Çünki mən elə bir insan deyirəm ki, mənim kimsə haqqımı yesin.